Mən Bağırov Məhəmməd Nizamioğlu, 22 fevral 2007-ci ildə Sədərək rayonunda anadan olmuşam. Hal-hazırda Sədərək rayonunda yaşayıram. Hal-hazırda Sədərək rayon 1 nömrəli tam orta məktəbin 11-ci sinifində oxuyuram. Mənim uşaqlıqdan idmana marağım olmuşdur. Mən ilk olaraq atam evdə mənə məşqlər keçirdi, bir yerdə məşq eləyirdik. İlk olaraq mən boks idman növünə məşğul olmağa başladım. Burada baxdım ki, mənim gələcəyim yoxdur. Mən özüm karate idman növünü seçdim və atamın sahəsindən davam eləməyə başladım. Mən burada ilk olaraq yarışlara çıxırdım. Davam eləsə gördüm ki, yaxşı oldu. İlk yarışıma çıxanda mən məşqə təzə başladım. 4-5 aydır ki başlamışdım. Naxçıvan Muxtar Respublikası Çempionatının birinci rəqimimi keçdim, amma çox həyəcanlı idim bu yarışda. İkinci rəqimə gəldikcə mən təcrübəsiz olduğum üçün o rəqibə uduzdum. Bundan sonra çalışdım ki, daha yaxşı nəticələr göstərim. Dəfələrlə Naxçıvan Muxtar Respublikası Çempionatında keçirilən yarışların qalibi olmuşam. Kimi 20-ci ildə mən Başşəhərində keçirilən Arpaçay Open-də iştirak elədim və burada komanda hesabında 3-cü yerə çıxdım. Bundan sonra mən həvəsləndim, dedim bundan da yaxşılarını əldə edə bilərəm. Bundan sonra məşqlərimi daha yaxşı çalışdım ki, yaxşı olsun. 2021-ci ildə 11-ci Shotokan Dünya Çempionatda Türkiyənin İstanbul şəhərində keçirilən yarışda iştirak etdim. Bu yarışda mən çox həyəcanlı idim. Mənim ilk yarışım idi xaricdəki, həm dünya çempionatı idi. Mənim üzərimə böyük bir yük düşürdü ki, oradan nəticə ilə qayıdım. Mən burada 4 döyüş keçirdim və 3-ünü qalib gələrək final mərhələsinə çıxdım. Lakin axırıncı döyüşdə Qazaxıstanlı rəqibimə təcrübəsizlikdən qaynaqlanaraq mən həmin döyüşü uduzdum ona və uda da bilərdim təcrübəm olsa, amma həmin yarışda təəssüflər olsun ki, ikinci yeri qazandım. Amma mən buna baxmayaraq bundan sonra daha yaxşı çalışacağım. Bolqarstanda keçirilən 12-ci Shotokan Avropa Çempionatında iştirak etdim. Mən burada final mərhələsinə kimi gəldim. Finalda isə mənim rəqibim Moldoviyalı rəqibim var idi. Mən ondan uzun idi. Mən ondan işləyəndə ilk başda o mənim başıma bir zərbə yendirdi və məni 3-0 udurdu. Axıra 8-9 saniyə qala mən bir o ayaq zərbəsi ilə 3-3 hesabı gətirdim, çatdırdım. Və bundan sonra 4 saniyə qala mən bir əl zərbəsi ilə bir xalda aldım və həmin yarışı 400 qalib gəldim və bayrağı dalğalandırdım. Ailəm mənim həmişə arxamda durub ki, mən idman eləyim, yaxşı yerlərə gəlim, çıxım. Burada atam mənim, həm məşqçim, həm də valideynim ki, mənim yanımda çox durubdur, dəstək olubdur mənə. Mən də bu güvəni boşa çıxarmamaq üçün çalışırdım ki, daimi həmişə daha zirvələrdə olum, ailəmin fəxri olum, ölkəmizin fəxri olum, bayrağı həmişə dalğalandırım. Yeniyetmə və gənclik çağlarımda idmana çox marağım olduğu üçün karate idman növü ilə məşğul olmağa başlamışam. Müəyyən uğurlarım olubdur. Birincidən qara kəmər sahibliyimlə yarışlarda da iştirak eləmişəm. Azərbaycan çempionatının mükafatçısı olmuşam və bu rayonda hal-hazırda yaşayıram. Mən istəmişəm ki, Sədərək rayonunda da
bu ixtisasım üzrə bu karate idman növü yaradılsın və inkişaf eləsin. Buradakı gənclər də bu idman növünün sirləri ilə məşğul olsunlar, sağlam ruhda böyüsünlər və sonraki mərhələdə xüsusi qabiliyyətə malik olan şagirdləri kəşf eləmək, onları yetişdirmək və müəyyən yarışlarda onların iştirakını təmin etmək. Və biz buna demək olar ki, nail ola bilmişik. 2016-cı ildə Naxçıvan Muxtar Respublikası üzrə Karate Federasiyasının məsul şəxsinə müraciət elədik. Yəni, bizdə də ixtisasçı kadr var. Bizə köməklik göstərin, bu idman növdə Sədrəş rayonunda fəaliyyətə başlasın. 2016-cı il fevral ayın 1-dən biz bu qrupanı Sədrəş rayonunda bir qrup olaraq yaratdıq, fəaliyyətə başladıq. Mənim də məşqçiliyimin ilk illəri demək olar. Məşqçilik kariyeramın ilk başladığı illər, məsələ 2016-cı il olubdur. 8 ildə məşqçilik fəaliyyəti göstərirəm. Və qrupa yaranan zaman mənim elə ilk şagirdlərimdən biri də mənim övladım Bağırov Məhəmməd olubdur. Məhəmmədin kiçik yaşlardan idmana çoxlu marağı olubdur. Mən də bir valideyn kimi, hər bir valideynin düşündüyü kimi istəmişəm ki, övladım bir sənətin, bir peşənin sahibi olsun. Hərçənd ki, mən karate idman növü üzrə məşqçiyəm, bu sahə üzrə mən öyrənmişəm. Amma övladıma mənim sualım oldu ki, bu idman növünü seçirsən ya digər idman növünü. Mən sənin valideyninəm, bu idman növü ilə məşğul olmuşam deyənə məcbur deyilsən bu idman növünü seçməyə. Digər idman növləri də seçə bilərsən. Sonra Məhəmmədi baxdıq, analiz elədik, baxdıq ki, həqiqətən bu idman növünə yatımı var, həm fiziki, həm psixoloji olaraq bu idman növünə daha maraqlı bir övladdır, şagirdimizdir. Və o gündən bu günə Məhəmmədlə ciddi-ciddi məşğul olmağa başladıq digər şagirdlərimizlə birgə. Mən məşqlərə 5-6 ay ki başlamışdım, yarışlara çıxırdım. Mən bu yarışlarda nəticə verə bilmirdim, yer tuta bilmirdim. Mən pis olmuşdum, məşqləri buraxmaq qərarına gəlmişdim. Məşq eləmək istəmirdim, dedim bu məndə alınmır. Mən bundan sonra valideynlərim mənə dəstək oldu, həm atam məşqçi. Dəstək oldular, sən davam elə ki, yaxşı olacaq hər şey. Və mən davam eləmək qərarına gəldim və bugünkü gündə şükürlər olsun, yaxşı nəticələrim var mənim. İdmançı əzmkar olmalıdır, dözməlidir bütün əziyyətlərə. Xoş günlərini qurban verməlidir ki, gələcəkdə yaxşı yerlərə nail olsun, yaxşı yerlərə gedib çıxsın. Bugünə qədər bir çox yarışlarda iştirak eləmişik, həm Muxtar Respublika çempionatlarında, həm ölkə miqyaslı yarışlarda, eyni ilə də Avropa Dünya Çempionatlarında da Məhəmmədin uğurlu çıxışları olubdur. Əlbəttə ki, bir idmançının bir ərsiyə gəlib gün işığına çıxması ən azından bir 4 il, 5 il müddət alır. Burada biz şəxsən mən özüm həm valideyn kimi, həm məşqçi kimi mənim üzərimə çox böyük məsuliyyət düşürdü. Mən də bacardığım qədər bu məsuliyyətin altından qalxmağa çalışmışam. Gün ərzində bizim məşqlərimiz 2 saat olur. Biz bu 2 saat ərzində məşqlər davam edirik. Məşqdən çıxandan sonra biz gələcək yarışlar haqqında düşünürük. Biz bunun yanaşı evdə karatenin yeni qaydaları haqqında sosial şəbəkələrdən idmançılar, karateciləri izləyirik. Gələcək yarışlar haqqında biz düşünürük ki, bu yarışlara necə hazırlaşmaq lazımdır, necə düşünmək lazımdır ki, biz düşünürük bu yarışlarda daha yaxşı nəticələr əldə edək. Mən boş vaxtlarımda təkcə karate yox, başqa idman növləri ilə məşğuluram. Bununla voleybol, futbol, tenis, basketbol ilə məşğul oluram. Hər bir idmançı üçün mənim də bir idealım var. İdmançı olduğuna görə yox, şəxsi keyfiyyətlərinə görə mənim idealım Rafael Ağayevdir. Məşqçimin atam olması mənim üçün böyük bir şansdır. Biz evdə olaraq həmişə karate haqqında danışırıq, yeni qaydalar haqqında. Atam həmişə mənə deyir, səhv elədiyim şeyləri deyir, mən onları düzəldirəm. Bir övladını məşqçi kimi görmək həqiqətən valideyn üçün çox gözəl bir duyğudur. Qələbələri görəndə sevinirsən, övladını uğurlu görürsən, sevinirsən. Amma bu uğurları qazanmaq üçün həqiqətən də bir şeyləri qurban vermək lazımdır. Hər kəs qələbələri görür, onu alqışlayır, amma onun pərdə arxasında həqiqətən çox maraqlı, həyəcanlı duyğular keçidir valideyn. Özəlliklə də ki, o valideyn məşqçidirsə. Dəfələrlə Məhəmmədin
İstər Muxtar Respublika çempionatlarında, ölkə birinciliklərində və xarici ölkələrdə yarışlarında iştirak eləmişəm, məşqçi kimi iştirak eləmişəm. Orada mənim yəni gözümün şahidi olmuşam, gözümün qabağında Məhəmməd Naqlant da vəziyyətinə düşüb, nakaut da vəziyyətinə düşüb, dramalarda alıb. Amma mən heç vaxt valideyn məşqçilik duyğusunu həmin anlarda qarışdırmamışam. Çünki həmin anlarda mən valideyn kimi addım atıb, ona nəsə psixoloji bir, nəsə bir şey deyəsi olsaydım, məncə o yarışları uzmuş olardı. Amma orada həqiqətən məşqçi kimi addım atmalısan, çünki məşq əsnasında da valideynlik bir kənara, məşqçilik bir kənara. Bunların hamısı yəni, ayrı-ayrı duyğulardır. Məşqçi kimi həmişə dəstək olmuşuq Məhəmmədə. Əlbəttə ki, valideyn kimi evdə, ev şəraitində necə ki, hər bir valideynin borcudur övladını düzgün yönləndirmək. O ev şəraitində həmişə baş tutub, yəni bu cürlə məsləhətlər. Amma məşqə girdiyi məşq əsnasında daima müəllim şagird kimi çox sakit bir təbiəti var Məhəmmədin. Amma əlbəttə ki, bu döşək üzərində heç də elə görsənmir. Çox ürəkli, çox cəsarətli uşaqdır Məhəmməd. Düzdür, uşağa fizikinə baxmaqla onun ürəkli, ürəksiz olduğunu bilmək olmaz. Onu ancaq döyüş ərəfəsində bilmək olar. Məhəmmədin də bu cəsarətinə həddindən artıq çox şahidlik eləmişəm mən. Mən elə yarışlardan misal çəkə bilərəm ki, çox videolar var ki, Məhəmmədin sonda 5-10 saniyə qalmış, heç də ümidini itirməmiş, daim qələbiyə doğru irəliyərək orada döyüşü uduzduğu yerdən qələbəni özü tərəfə çevirə bilib. Əlbəttə ki, nə qədər texniki, taktiki hazırlığın olsa da cəsarət çox önəmlidir. İnsanı həmişə bir idmançına qələb eləyən onun psixoloji hazırlığıdır. İdmançı psixoloji olaraq hazırdırsa, özünə güvən yaranıbsa, mütləq orada demək olar ki, qələbənin 50%-ini qazanıb və bunu əldə eləyib də. İldir ki, Ujiyyə Məhəmmədlə bir yerdə məşq eləmişik. Xoş anlarımız da olub, lakin gərgin anlarımız da çox olub. Buna baxmayaraq, biz həmişə daim bir yerdə məşq eləmişik, həvəsdən düşməmişik. 2020-ci ildə İstanbulda keçirilən Dünya Çempionatında birinci gün elə bir mənim döyüşüm oldu. Onun ardınca Məhəmmədin döyüşü oldu ikinci gün. Hətta Məhəmmədə ən çox dəstək verən, motivasiya verən mən oldum. Videolardan da görsəniz ki, səsim ən çox orada mənim səsim çıxır. Məhəmməd o qədər güclü, əzmkar, inadkar idmançıdır ki, onun uzmağına belə mən həvəsdən düşürəm, qəbulana bilmirəm. Məhəmməd də mənim boş vaxtlarım olsa da, lakin boş vaxtlarda idmanı müzakirə edirik. Onun təcrübəsi məndən qat-qat çox olduğu üçün mən bilmədiyim şeyləri Məhəmməddən soruşuram. Hətta Məhəmmədin idealı Rafael Ağayevdir. Mən gələcəkdə belə fikirləşirəm ki, Məhəmməd Rafael Ağayev kimi olacaq, onun kimi əzmkar, güclü, inadkar bir olacaq və onu dünya və Avropa səviyyəli yarışlarda da peşəkar idmançı kimi görmək istəyirəm. Bizim məşqlərimiz hazırda davam edir, lakin Avropa və dünya səviyyəli yarışlardan qıraq, biz olimpiya müxtəlif yarışlarına da daim hazırlaşacaq və orada Məhəmmədi də görmək ümidi ilə. Əlbəttə ki, hər bir qazanılan medal və onun arxasında böyük zəhmət, böyük iradə, yəni iradə bütövlüyü durur. Bu da həm məşqçi olaraq məndə, mən şagirdlərimə necə yansıtmışamsa, şagirdlərim də o cürlə mənim yolumu gedirlər, davam edirlər. İlk beynəlxalq dərəcəli uğurumuz
Arpa Çayı Open beynəlxalq turnirindən gəldi 2020-ci ildə. Məhəmməd orada komanda şəklində, komandanın tərkibində 3-cü yerə çıxmışdı. Və onunla biz də özümüzdə də məşqçi kimi mən şəxsən özüm də Məhəmməddə də bir özgüvən yarandı ki, yəni həqiqətən bunu biz bacarıq, bu səndə alınır, sən bunu davam eləyə bilərsən. Ondan sonra yüksək səviyyəli yarışlarda, nüfuzlu yarışlarda iştirakımız oldu. Məhəmmədlə birgə və Azərbaycan yığma komandasının tərkibində mənsiz də yarışlarda iştirak elədi. Çox uğurlu nəticələrə imza atdı. Hal-hazırda da biz Naxçıvan Qapıcı Karate Klubunun üzvləri, mən məşqçi kimi, Məhəmməd Uranın yığma komandasının üzvü kimi biz ölkə miqyaslı yarışlara gedəndə də həmin Qapıcı Karate Do İdman Klubunun yığma komandasının tərkib hissəsində və eyni ilə də xarici ölkələrdə, Avropa, Dünya çempionatlarında iştirak eləyəndə də Azərbaycan yığma komandasının tərkibinə məsələ Qapıcı Karate Klubunun üzvləri kimi qatılırıq. Hal-hazırda da məşqlərimiz yüksək səviyyədə davam etdirilir. Bizim zaman-zaman rayonda məşqlərimiz, rayondakı məşqlərimizlə yanaşı, bu klubun özündə də demək olar ki, həftədə bir dəfə məşq toplantılarında, seminarlarda iştirak edirik. Məşqlərimiz hal-hazırda da yüksək səviyyədə davam edir. Biz zaman-zaman bu klubun elə özündə də klubun prezidenti və baş məşqçi Nərman Quliyevin rəhbərliyi altında da məşq toplantılarında iştirak edirik. Bununla yanaşı Məhəmməd haqqında mən bunu deyə bilərəm ki, bizim ilkin hədəfimiz mənim həm valideyn kimi, həm məşqçi kimi, Məhəmmədin də bir idmançı kimi, bir karateçi kimi yetişməsində əsas hədəflərimiz var. İlk hədəfimiz 16-17 yaş, yəni bugünkü günə qədər bir məktəbli kimi, onu bir şagird qismində müəyyən bir səviyyə gətirib çıxartmaq. Amma ən böyük arzumuz, ən böyük hədəflərimiz növbəti illərdə, böyüklər arasında, özəl Azərbaycanımızı Sürənkir bayrağının altında təmsil eləmək, emrimizi səsləndirmək, ən yüksək pillələrdə, ən kürsünün ən yüksək pilləsində yer almasını arzulayırıq. Mənim gələcək haqqında planlarım, indiki bu nəticələrim, dünya çempionatının mükafatçısıyam, Avropa çempionatının mükafatçısıyam. Çalışacağam ki, bundan sonra da bu nəticələri böyüklər arasında da çalışım, bundan sonraki yarışlarda da uğurla iştirak edim.